Həmin şərhləri yazan Biləcərdən o tərəfə keçməyən insanlardır. News 24 AS xəbər verir ki, bu sözləri Xəzər TV-də yayımlanan ənənə bağçası verilişinin aparıcısı Leyla Mustafayeva son günlər təqdim olunduğu videosu ilə bağlı danışarkən bildirib. Yazılan şərhlərin heç biri mənə maraqlı deyildi. Çünki yediyim yeməyi o cür ölkə yeyir. Ən azından onlara hörmət edərək həmin sözləri yazmaq qeyri-etik idi. Məncə həyatımda bir dəfə onun dadına baxan insan o sözləri yazmaz. Dünya görüşü güclü olan və ölkələri gəzən insan üçün isə bu normal haldır. Azərbaycanla yanaşı, dünya adət-ənənələrini də işıqlandıran teleaparıcı gələcək planları da danışıb. Afrikadan başlamaq istəyirəm, çünki fərqli ölkədir və adətləri də fərqlidir. İnşallah Allah yolumuzu açar və oranın da adət-ənənələrini görərik. Qəbilə toyu çəkib, nələr yedişlərinə tamaşaçılara göstərərik. Ümumiyyətlə insanlar var ki, Avropanı sevir. Mən isə Asiya tərəfi seçərəm.